Bu qələmlə neçə-neçə dəftərləri qaraltmışam. Bu qələmlə mən əsərlər yaratmışam. Bu qələmim düşmənimə nizədən də iti olub, əyriləri didib yolub. Bu qələmlə yazmışam mən ana vətən sözlərini. Tərif etdim, tənqid etdim bu qələmlə yüzlərini. Bu qələmlə sevgilimə öz eşqimi bildirmişəm. Bu qələmlə insanları ağlatmışam, güldürmüşəm. Kamsamola girmək üçün bu qələmlə qol qoymuşam. Bu qələmlə yaza-yaza mən kommunist olmuşam. Bu qələmim qılınc olub döyüşlərdə, bu qələmim çiçək olub görüşlərdə. Bu qələmdir adım mənim, özüm mənim. Bu qələmlə yazılıbdır, yayılıbdır şiirim, şənim, sözüm mənim.